Yevlaqda şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illik yubiley münasibəti ilə konferans keçirilib. Əvvəlcə konferans iştirakçıları və rayonun idarə müəssisələrinin kollektivləri Ulu Öndərin Yevlaq şəhərinin mərkəzindəki abidəsini ziyarət ediblər. Abidə önünə gül dəstələri qoyaraq Ulu Öndərin müqəddəs xatirəsinə öz ehtiramlarını bildiriblər. Sonra iştirakçılar İqtisadiyyat Nazirliyi Aran Regional Bölməsi İdarəsinin fayesində Ulu Öndərin həyat və fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən şəkillərdən ibarət sərgiyə baxış keçiriblər. Konfransın əsas hissəsi isə dövlət himninin səsləndirilməsi ilə başlayıb. Konfransda Yevlaq Şəhər İcra Hakimiyyətinin başçısı Anar Tağıyev, ümumilli lider Heydər Əliyevin xalqımız qarşısında misilsiz tarixi xidmətlərindən, şərəfli ömür yolundan və məharətli dövlətçilik təcrübəsindən bəhs edən geniş məruzə ilə çıxış edib. Şəhər rəhbəri öz çıxışında qeyd edib ki, Azərbaycan xalqı yeni əsrə və yeni minilliyə məhz Heydər Əliyevin zəkasının işığında qədəm qoyub. Davamlı yüksəliş yolunda inamla irəliləyən müasir Azərbaycan Heydər Əliyevin ideyalarının təntənəsidir. Anar Tağıyev qeyd edib ki, Ulu Öndərin quruculuq tərəqqi yönümlü fəaliyyəti Azərbaycanın bütün bölgələri kimi Yevlaq şəhərində də özünü aydın göstərib. Heydər Əliyev 1969-1982-ci illərdə Yevlaqda 4 dəfə səfərdə olub. Hər səfəri zamanı rayon əməkçiləri ilə görüşüb, onların qaldırdıqları problemləri dinləyib, sakinlərin müxtəlif məzmunlu müraciətlərinin həlli istiqamətində işlər həyata keçirib. İcra başçısı vurğulayıb ki, Heydər Əliyevin xilas etdiyi, möhkəm təməllərini yaratdığı dövlətimizi Prezident İlham Əliyev qalib dövlətə çevirdi. Heydər Əliyevdən İlham Əliyevə ötürülən bu şərəfli dövlətçilik səlnaməsi hər birimizin qürur mənbəyimizdir. Sonda Heydər Əliyevin həyat yolu, zəngin və çoxşaxəli irsi, zəngin dövlətçilik təcrübəsini özündə əks etdirən video çarx nümayiş olunub.